olmasalar. O bəziləri yığışır üstüzdə, sonra nəticədə də dünya bu günə çevrilir, bu formaya çevrilir. Ki, məsələn, yer üzündə bəlkə də adam tapa bilməzsən, ya bir vilayət tapa bilməzsən ki, orada millətin, cəmaatın problemi olmasın. Hamı da başqasında görür günahı. Bir dəstə rəiyyətdə, bir dəstə hakimiyyətdə, bir dəstə məmurda, bir dəstə amirdə, hərə bir dəstə. Amma yeganə məsələ ki, insan heç olmasa, mən demirəm, bu sadəqlarımızın hamısı günahsızdır. Amma insan bir dəfə də özünə müraciət edir. Bəlkə bu işin günahı məndə də var. Bəlkə məndə burada dəxalətim var. Mənim özümün də burada, məsələn, bir əlim var bu işdə. Elə? Sən ancaq başqasında axtar. Ona görə əleyhissalam deyir ki, əgər bir nəfər eyb axtaran olsa, eyb axtarmaq yaxşı işdir. Amma bu eyb axtarmağı yaxşı bir işə çevirə bilər insan. Eyb axtarmaq kimdən soruşsun, deyəcək bu pis işdir. Amma bu işin özünün də bir yaxşı forması ola bilər. O nə ola bilər? İnsan eyb axtaran olsun, amma öz eybini axtarsın. Bu qəşəng işdir. Başqasının eybini axtarmaq pisdir, günahdır, filandır, böyük günahlardandır özdə. Amma o həmin bu eyb axtarmaq ki, bu qədər pisdir, bu bir formada yaxşılığa çevrilə bilər. İnsan özün eybini axtarar. İnsan öz eybini axtarsa, bütün dünyanın hamısını məsum bilər. Niyə? O qədər özündə eyb tapacaq və başlayacaq öz eyblərini islah eləməyə. Özü özünə başı qarışacaq və heç kimin eybi barəsində fikirləşməyəcək və nə də tapa bilməyəcək, nəticədə elə biləcək ki, yer üzündə eybli bir dənə mənəm, məndən başqa heç kimi eybli yoxdur. Və İslamın islah eləmək metodu bu cürədir. İslam körramır ki, sonra deyə düzəldim. Elə deyir, məsələn, polis görürsən, adamı bıraxır tərəfi oğrunu, gedir, oğurlayandan sonra gedir, tutur. Elə deyir, ona da bir dəlil göstərir. Amma İslam niyə qoymur oğurluğa getməyə? Din qoymur oğurluğa getməyə. Dünya qanunu belədir, amma İslam qanunu budur. Ona görə, məsələn, körpəlikdən deyir, bax, dünyaya gəlməmiş belə ölün, dünyaya gələndən sonra belə ölün, məsələn, körpəlik vaxtında bu cür ölün, baxça vaxtında belə ölün, məktəbə gedəndə belə ölün, 15 yaşındakı belə olsun, belə nəticə alsın. Elə deyir, bunun hamısının əvvəldən dünyaya gəlməmişdən proqramını qoyur, proqramını göstərir. Ana bətinində olanda, hətta ondan da qabaq. İnsan deyir, sağlam olsun, bu da sağlam olsun, yerində olsun, ondan sonra əqidəsiz olsun. Mömin ancaq möminiyə, möminənin möminə ləyaqəti var. İslamın o təmiz ailəsinin bir növrəsini Allah ondan qoyur. Bir adam evlənməyib, deyir, sənə layiq möminsənsə mömin nədir? O məsələni oradan başlayır. Ondan da sonra gəlir, deyir ki, cəmiyyətə 15 yaşına çatanda mən sağlam uşaq olsun ki, millətin namusu, abri, həyası, hamısı bunun əlindən amanda olsun. Bir nəfər, məsələn, çıxanda küçədə arxanı olsun ki, bu küçədə var. Məsələn, qədim kişilər danışırdı, deyirdi, məsələn, müharibə oldu, kişilərin hamısı getdi müharibəyə, məsələn, filan kətdə bir dənə kişi var idi, elə hamı arxanı idi ki, o burada var. Dəyə, namusumuz nədir? Təhlükədə döyür. Kəndimizdə əmin amansılıqdır. Bir nəfər idi, ha, bir nəfər. İndi gör, onunla, məsələn, 2 nəfər, 3 nəfər, 5 nəfər, 10 nəfər olsa, cəmiyyətdə nə qədər sağlamlıq olar. Bu da elə belə öz-özünə göbələk döyür bu yerdən çıxa. Hətta göbələk də öz-özünə yerdən çıxmır da, bilirsiniz, onun da yağış yağmalıdır, çıxmalıdır, elə deyir. O da öz-özünə deyir. Ya, məsələn, nəsə? Bunu yetişdirmək lazımdır. Bunu becərtmək lazımdır. İnsanlar, atalar, analar, cavanlar, xanımlar, kişilər bu barədə narahat olmalıdırlar. Ki, biz cəmiyyətə belə bir məhsul verək, belə bir şeyi təhvil verək. İndi hamının başı qarışı belə bitkə çörək qazanım, ərək edim, evlənim, nə bilim, uşağım olsun, baba olum, nənə olum, nəticə toy görürüm. Məhz ki, nəvəsinin toyunu eləyir, əlin qaldırır, toy eləyir. O birisi indi hələ bununla işim yoxdur, bunun toyuna gələm. Elə bil, məsələn, biri mənim nəvəmin toyuna gəlib, mənə toy eləyir. Allah sənə bununla nəvəsinin toyun qismət eləsin. Allah öz başına gətirsin. Onun nəvəsinin toyuna qalanda adamın nə dişi olmayacaq yeməyə. Keçəcəksən o restoranın qabağından ağzının suyu töküləcək yerə. Niyə? Yediklərin düşəcək yadı, amma indi yiyə bilmirsən. Taytuş yoxdur söhbət eləməyə, həm söhbət tapa. İndi adam 50-ni 12-səndən sonra həm söhbət tapa bilmir. Onda qalmışdı 150 ola. Elə deyir. Və insan da bir məqamda ola ki, hə, elə təklik, çoxluq buna fərq eləməz. Bu çəkil elə ibadəti ilə, itaəti ilə məşğul ola. Əcəb, məsələn, ondan ötürü ki, insan narahatdır, o cürə ki, insan dua eləyir, onu heç olmazsa bir şey də deyir axı.
Alması bir şey də deyir. Heç elə səhədi deyir, mən fikirləşirdim qocalanda nə edəcəm, bu şeylərin hamısından məhrum olacağım deyir. Ürəyim partlayacaq onda. Gəldim qocalanda gördüm, yox heç əslən o şeylərin heç belə də özümü məhrum olmuş hesab eləmədim. Niyə? Gördüm heç onlar mənim üçün əhəmiyyətsizdir. Bir vaxt gəlir həyat insan üçün əhəmiyyətsiz olur. İntihar eləyir, niyə həyat əhəmiyyətsiz olur? Onun üçün. Hər hansı bir səbəb ki, onu intihara vadar eləyir, o səbəb bunun nəzərində o həyatdan nədir? Həyata qalib olur, qələb eləyir, həyata məğlub eləyir. İnsan kimi bir varlıq gəli onu yaşamaqdan ötürü yaradıb. O qəbrin içinə girmək, ölmək deməkdir. Onun da o yana yaşayışı var ki, biz görmürük. Bundan da yaxşı, bundan da yaraşıqlı. Problemi bundan da pis, amma yaxşılığı bundan da yaxşı. Suyu, işığı, qazı, balı, ondan sonra südü, nə bilim, meyvəsi filanı hamısı da havayı. Elə deyir, Quran deyir də, cənnatun təcrimin təhtə ələn har, özə xalidinə fiyə, heç kimdə mani olmayacaq. Ağacıva nə qurt düşəcək, meyvə, nə oğru aparacaq filan məsməkən, hamısı. Belə xlorlu suyat da olmayacaq, hamısı təmiz, əsələn müsəffa Quran deyir, saf, pak bal. Bu dünyadakı o təmiz bal vara demir dünyadakı bal kimidir. Əsələn müsəffa, yəni o behiştin özünün balı filtrdən keçmiş xüsusi müsəffa təsfiyə olunmuş da xüsusi bir baldır. Onu Allah verirsən orada deyir yaşa günən. Ha? Hamısı da yaxşılığın oradadır. Amma bunu qurmaq lazımdır. Qurmaqdan ötürü çalışmaq lazımdır. O barədə narahat olmaq lazımdır. Hamının problemi var. Elə indi hamı gündə məsələn bir şeyi biz bəhanə eləyək, bir şeyi üstünə düşək, onsuz da bu həll olmur. Onsuz da həll olmur. Biri gedirdi, dedim, hara gedirsən, dedi, filan kəsin yanına, nəyə dedi, borca, dedi, nə qədər istəyirsən, dedi, 100 min. Dedim, niyə belə? Dedi, onsuz da verməyəcək, dedi, qoy elə 100 min istəyim. 10 minə ehtiyacım var, 5 minə bir verməyəcək. Da verməyəcək, niyə gedirsən ora? Nəşi istəyirsən? Bizim bəzən arzularımız bu cürədir. Bilirik, olası döyür. Olası deyir, 150 il kim yaşayasıdır? Bunun nəvəsinin toyun görür, belə peşmançılığı çəkir. Onda qalmışdı onun nəvəsinin toyun görə. Zəmi, heç bu duanı eləmə, ağzı dağılıqma, heç burada ona sərf eləmə. Başqa bir məsələdən ötürü çalışaq. Başqa bir məsələnin bir növrəsini qoyaq. Başqa bir işdən ötürü çalışaq. Və o da heç vaxt gec deyir. İndi ben, nə qədər biz itirmişik, mənası bu deyir ki, biz əlimizdə olan da ataq bazarda çıxaq gələr. İnsanlar ondan ötürü düşünməlidirlər, ondan ötürü fikirləşməlidirlər. Valla, məsələn, həyatda insan alternativ vəziyyətdə çox şeylər tapa bilər. İnsan mümkündür, məsələn, bir adam nə güllə səsi eşidir, nə məsələn fəqir səsi eşidir, nə yetim səsi eşidir, nə maşın səsi eşidir. Elə bir yerdədir, amma gedin, baxsan, görəsən, onu dindirsən, görəsən, hamdan çox onun dərdi var. Məsələn, onun da dərdi var, bunun da dərdi var. Burada dərdsizlik nə ola bilər? Onu sən özün yaratmalısın. Onu sən özün yaratmalısın. Hədisdən oxu, ayədən oxu, belə mənim belə sözlərimə qulaq as, bu başqam olmaz. Ancaq onu özün yaratmalısın. Ey xoş ol, məstdir ki, bilməz qəmi aləm nəymiş, nə çəkər aləm üçün qəm, nə bilər qəm nəymiş. Bir pəri silsiləyə eşqinə düşdüm nacah, indi bildim səbəbi xilqət adəm nəymiş. Allah rəhmət eləsin Füzulini deyir. Ha, o adama, xoş o adama ki, bilmir qəm nədir. Nə çəkər aləm üçün qəm, nə bilər qəm nəymiş. Heç nə fikirləşir, nə də onu, o qəmi özünə yoluyur. Əgər biz əyinmənin qəmin, dərdin, sərin görürsə, o bizim qəmimizi, dərdimizi çəkir. Əli əleyhissalam ağlayırdısə, bizə görə ağlayırdı, valla. Allah haqqı. Yoxsa onun nə dərdi vardı, nə qəmi vardı. Bir adamın Allahla dostluğu ola. Mələklər onun xidmətində olur, onun nə dərdi vardı. Həzrət Süleymanı küləyə deyirdi, əsirdi. Külə binirdi cəmiyə, küləyə deyirdi, gəl götür ata, apar da, bunu da tarixdə sübutdur da bu. Elə deyir. Allah Teala Quranda deyir ki, hanı məsələn filan quş, deyirdilər, yoxdur. Bir də gördün, gəldi, şanappik gəldi. Həzrət Peyğəmbər deyir, şanappiklə, şanappik bilirsiniz da nədir? Hudhud deyir Quranda ona. Biz Azərbaycanda şanappik deyirlər də. Deyir ki, ondan yaxşı rəftar eləyir. Ya Rəsulallah, niyə? Deyir ki, Allahın peyğəmbərinə, bir dənə peyğəmbərinə şad xəbər gətirib. Düz də deyir, adam var 78 ildə yaşayır, hələ bir dənə dilindən şirin söz çıxmayıb. O yazığı bu boyda cəsədiylə görsə getdi o Həzrəti Süleymana, şad xəbəri yox ha, belə, yəni bir mühüm xəbər gətirdi. Mühüm xəbər, özdə nə xəbərdir? Orada bir dəstə var, Allahdan başqasına ibadət edirlər. Biz görsə, deyər, yaşı özü bilər də, qoy kimə ibadət edir eləsin.
Əsas gedək baxa, deyək ki, məsələn, filan yerdə filan mal baha satılır. O şad xəbər odur, biz o cürəm. Amma görürsən, o bir dənə o Allah barəsində, Allahın düşməni barəsində, Allahın dostuna bir dənə xəbər gətirmiş, görürsünüz, Əşrəfi kulli kainat olan Həzrəti Rəsulullah, Seyyidül Mursəlin bu boyda proqramın içərisində onun da adını çəkib gətirib. Heç kimin də görürsən, haqqın verməyib. Allah hələ, məsələn, bu birisi misalla bax, məsələn, Həzrəti Quran-ı Kərimdə Allah Taala, bilirsiniz kimin adını çəkib? Bir dəstə adamın barəsində, bir dəstə möminin barəsində. Allah neçə dənə ayə gətirib Əshab-ı Kəfin barəsində. Əshab-ı Kəf, surənin adı Kəf surəsi. Orada məsələn bizim bir dənə ayəmiz hətta bəzən bir 5 dənə fiqhi əhkama dəlalət edir. Allah orada onların 5-10 dənə ayə gətirib barəsində. Orada da o Allah o yaratdığı heyvanın da haqqını batil eləməyib. Və kəlbuhun basitun ziraihi bilvəsirdir. İt də bu sağanın ağzında əllərinin üstünə başını qoyub yatmışdı. Niyə? Çünki o itdən də bir dənə yaxşı iş baş vermişdi. Ne eləmişdi? O yaxşıların dalıcan getmişdi. Nuhun oğlu pislərin dalıcan getdi, gör nə oldu. Əsabi Kəfin iti yaxşıların dalıcan getdi, nə oldu. Allah Nuhun oğlunun barəsində Nuha barmaq silkələyir, deyir, onun adını çəkmə günə. O sənin əhlindən deyir. Amma bu itin adını çəkir orada, onun barəsində. Üzdə neçə dənə ayədə deyir də, bir üç dəfə, neçə nəfər deyərlər, onlar üç nəfərdir, dördüncü itdir, dörd nəfərdir, beşinci itdir, beş nəfərdir, altıncı itdir, sonra qadı Allah bilir olarsa. Və bu yandan da gəlib həmin o nədir? Həmin ayənin içərisində də bu vəkkəl buhun basitun ziraihi bilvəsiddir. Niyə? Başqa səbəb yoxdur ki, bu it yaxşıların dalıcan getmişdir. Və o imperatorun iti yox idi, nəslindən çox iti var idi. Görürsən, heç onların itinin barəsində danışmadı Allah. Amma Əshab-ı Kəfin itinin barəsində danışdı. Niyə? Çünki bu yaxşıların dalıcan gəlmişdi. Allah o, məsələn, Həzrəti Peyğəmbər o heyvanın, o quşun barəsində deyir ki, məsələn, bu Həzrəti Süleymanı əzəmətli bir xəbər gətirmişdi. İndi insan bütün, məsələn, bu işlərinin, güclərinin içərisində nə qədər məsələləri var insanın? Heç biri də 70 ildə insana xeyir vermir. Nə üçün bunun içərisindən bir dənə xeyirlisini insan tapıb ondan ötürü yaşamır? Bu əf bəhsi ki, biz danışırıq, əf eləmək, bağışlamaq, keçmək, o ki, sərmayə istəmir. Sərmayə istəyir. Deyəsən ki, yo, bu halıqdır, vallı eləyənmərəm. O filan kəs səhv eləyib də, keç onun günahından, deyir, yo, eləyənmərəm. Eləyənmərəm, bəh, niyə? Eləyənmərəm, nə ilə əlaqəlidir bu eləyə bilməməyin? Allahın əff eləyən, Peyğəmbərin əff eləyən, imamın əff eləyən, əleyhissalamın dediyi necədir? Önlər ayəni oxuyanda İmam Musa Kazım əleyhissalamdan danışdı, axırda da azad elədi o qulun.